Nəhayət ki, uşaqlar üçün axtardığım o xalçaları tapdım. Uşaqlara tapmaqla qalmadım, əlbəttə ki, bütün ev üçün də xalçalarımı aldım. Sanki ev hələ indi tamamlandı. Üçün seçimim əlbəttə ki, ölkədə nömrə 1 olan və indiyə kimi bütün xalçalarımızı aldığımız Natural Hal mağazası oldu. Mağazada o qədər fərqli modellər var ki, həm sadə, həm modern, həm də klassik üslubda. Ən əsas isə sizə hal-hazırda mağazada olan 1+1 aksiyasından bəhs etmək istəyirəm. Belə ki, hal-hazırda videoda gördüyünüz modellərdən birini 90 manata əldə edirsiniz, ikincini isə tamamilə ödənişsiz hədiyyə götürə bilirsiniz. Bu aksiyada olan xalçaların ölçüləri isə iki cürdür, birin 2-yə və 1.20-nin 1.80-ə. Xüsusilə də cehiz yığırsınızsa və yaxud da mənim kimi evinizi yeniləyirsinizsə bu fürsət qaçmaz. Mənim əsas bura gəlməyimin səbəbi uşaq otaqları üçün xalça almaq idi. Heç bir yerdə bu qədər çoxlu uşaq xalçası seçimi yoxdur. Onu da qeyd edim ki, uşaq otağı xalçaları xüsusi antibakterial və antiallergik saplardan toxunub. Natural halının sevdiyim bir xidməti də var ki, mağazada bir neçə modeli seçirsiniz, evə gətirirlər əməkdaşlar və artıq yerində baxıb qərar verə bilirsiniz. Mən seçimimi etdim. İndi isə sizdən soruşuram, ən çox hansı otağın xalçalarını bəyəndiniz? Rəylərdə mütləq qeyd edin.